Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Sizlərə Xırdalanda Heydər Əliyev prospektində 12 mərtəbəli binanın 11-ci mərtəbəsindən dəyərli izləyicilər, 13-cü mərtəbəsi isə mansardır. Yəni mənzilimizdən 2 mərtəbə yuxarı yaşayış var. Evimizin ümumi sahəsi 90 kvadrat metrlik sizlərə 2 otaqdan 3 otağa düzəlmə mənzil çəkib təqdim eləyirəm. Təqdimatımızı başladım evimizin gördüyünüz kimi qonaq otağı hissəsindən. Geniş ölçüdə evimizin qonaq otağımız var. Sənəd kupçada çıxarışımız da var. Döşəmə hissəsi gördüyünüz kimi dəyərli izləyicilər pol taxtadır. Evimizin gözəl işıqlandırılması var. Kondisionerinə kimi hamısı var. Lüstrlar, pərdələr və divarda dekor işıqlandırılma mövcuddur. Və görə bilərsiniz, bura evimizin çöl giriş qapısıdır. Sev qapı ilə təmin olunub. Həmən solda belə bir dolab şkaf yığdırılıb. Sanitar qovşağı və hamam otağı ayrı-ayrılıqdadır. Burada yerləşir sanitar qovşağı. Bütün aksesuarlar hamısı quraşdırılıb, tam təchizatlı və işlək vəziyyətdədir. Evimizdə istilik sistemi kombidir. Bütün otaqlarına, bütün radiatorlar quraşdırılıb, tam təchizatlı işlək vəziyyətdədir. Burada da dolab şkafına kimi yığılıbdır dəyərli izləyicilər. Burada da evimizin mətbəx otağımız yerləşir və mətbəximizdən eyvanımıza çıxış var. Mətbəx mebelimiz də quraşdırılıb, hamısı dediyim kimi hazır vəziyyətdədir, tam təchizatlıdır. Dəyərli izləyicilər, sizlərə çatdırım ki, yəni 2 otaqdan 3 otaq elə düzəldilib ki, bütün otaqlarının, yəni müstəqil pəncərələri mövcuddur. Burada yerləşir evimizin yataq otağı. Yəni görə bilərsiniz, yataq otağında da yəni hamısı şkaflar quraşdırılıb və burada da evimizin kiçik uşaq yataq otağıdır. Alan adam yəni burada 2 otaq kimi saxlayıb, yəni buranı da mebel şkaf yığdırıb, qardırob otağı kimi də nəzərdə tuta bilər, eləyə bilər. Gördüyünüz kimi bütün hamısının istilik sistemləri kombidir. Binamızın 2 geniş, böyük, müasir, sürətli lifti mövcuddur. Yerüstü avtomobil dayanacağı mövcuddur. Dəyərli izləyicilər, start qiymət 149 min manatdır. Əlaqə nömrəm 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə eləyə bilərsiniz. Sizlərin də satış əmlakınız varsa, bizlər sizlərə köməklik eləyə bilərik. Bu günə bu qədər. Sağ olun, salamat qalın.